Birinin bar verir, güya söydü. Buluttan tayası, yağışdan südü. Digər bu ordenli, şöhrətli bütü yıxsam öldürərlər, yıxmasam ölləm. Qulaqlar uyuyur bir xoş yalanda, vəd verən də bilir, vədi alan da. Bu söz oyununda naçar qalanda, dinsəm öldürərlər, dinməsəm ölləm. Ağıl kəsə-kəsə, göz görə-görə, ha bu dəyirmanı fırlat boş yerə. Bu ötür-ötürə, qaytar gətirə, gülsəm öldürərlər, gülməsəm ölləm. Dünən haram alıb əlimdən özü, bugün bayraq edir halalı düzü, dilimin ucunda köz olan sözü desəm öldürərlər, deməsəm ölləm. Qəribə cələdir sənin bu cələn, həm dənsəpən düşür, həm dənə gələn. Kim qədir bilməzdi, kim qədir bilən? Bilsəm öldürərlər, bilməsəm ölləm. Bir sirr əsiriyəm, bir söz dustağı, ağ salıb gözümə yalanın ağı. Açınmı sandığı, tökün pambığı, açsam öldürərlər, açmasam ölləm.